Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 29-unda Qəbələ rayonunda səfərdə olub. Səfər zamanı dövlət başçısı Vəndam kəndində doğulmuş General Polad Əşimovun qəhrəmanlığından danışıb. Prezident Polad Əşimovun xatirəsinin əbədiləşdirilməsi üçün Qəbələnin küçələrinin birinə onun adının verilməsi və digər müvafiq tədbirlər barədə tapşırıqlarını verib. Xatırladaq ki, General Mayor Polad Əşimov iyulun 13-dən 14-ünə keçən gecə Ermənistanın törətdiyi təxribat nəticəsində şəhid olub. Qurban bayramı ilə əlaqədar qeyri-iş günlərini rayonlarda keçirmək istəyən Bakı, Sumqayıt və Abşeron sakinlərinə xəbərdarlıq edilib. Belə ki, Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev açıqlaması zamanı bildirib ki, rayon qeydiyyatı olan vətəndaşlar bölgələrə gedərlərsə, onlar yenidən Bakıya buraxılmayacaq. Stat. Kimsə olduğu yerdədirsə, həmin şəxs bilməlidir ki, işi bağlanırsa, uzun müddət işləməyəcəksə və rayona gedərsə, artıq bayramdan sonra geri qayıda bilməyəcək. Söhbət rayon qeydiyyatında olan vətəndaşlardan gedir. Bakı qeydiyyatında olan vətəndaşlar isə ümumiyyətlə rayonlara gedə bilməz. Əks halda onlar postlardan geri qaytarılacaq. Statın sonu. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli rəhbərlik etdiyi təşkilatın 40-a qədər fəalının həbsi ilə bağlı müraciət yayıb. Əli Kərimli partiya fəallarının həbsdən buraxılması müqabilində konkret addımlar atmaqla bağlı təkliflər səsləndirib. Stat, partiya üzvlərini azad edin, mən həbs edin. Əgər bu təklif sizi qane etmirsə, onların hamısını azad edin. Partiyanın fəaliyyəti üçün normal konstitusiya çərçivəsində şərait yaradın. Biz onsuz da bu il partiyanın qurultayını keçirməliyik. Bu payız partiyanın qurultayını keçirək. Əgər siz Xalq Cəbhəsinin normal konstitusiyon fəaliyyətinə mane olmursunuzsa, mən də millətin qarşısında bəyan edirəm ki, partiyamızı və dostlarımı bu represiyalardan qorumaq xatirinə mən partiyanın sədirliyindən istifa verirəm və yenidən sədir seçilmərəm. Bu da olar mənim tərəfimdən partiyanı və dostlarımızı qorumaq üçün ata biləcəyim fədakarlıq addımı. Statın sonu. Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov bağlanan banklarda əmanətləri bloklanmış vətəndaşların aqibətinə aydınlıq gətirib. Elman Rüstəmov bildirib ki, Atabankda baş verənlər nəzarət hüquqları Mərkəzi Bankda olmayan dövrdə baş verib. Stat, Maliyyə Bazarlarına Nəzarət Palatası ilə Mərkəzi Bank birləşəndən sonra isə ilk növbədə MBC Bankın kapitalı diqqətimizi cəlb edib. Gördük ki, bank zəifdir. Hesabatları verdiyi kapitalların səviyyəsinə görə həqiqətə uyğun deyil. Yoxlama zamanında məlum oldu ki, təsis tədbirinə baxmayaraq bank əmanətləri qəbul etməkdə davam edir. Görünür ki, bankın maliyyə vəziyyətinə görə likvidlik problemi olub, lakin bunu tam şəkildə hesabatlarda gizlədib. Statın sonu. Elman Rüstəmov Azərqaz Bankda isə situasiyanın daha mürəkkəb olduğunu qeyd edib. Stat. Burada bütövlükdə qorunan əmanətlərin səviyyəsi limitdən əhəmiyyətli dərəcədə aşağıdır. Amma bütövlükdə müəyyən qorunan əmanətlər formasında digər əmanət formasına ilə qəbul edirlər. Əhali ilə bağladıqları müqaviləyə elə şərtlər qoyurlar ki, faktiki olaraq bu qorunan əmanət statusu alır. Ancaq bütün hesabat verməni pozaraq bütövlükdə bunu qorunmayan əmanət kimi nəzərə alırlar və qorunan əmanətin ümumi limiti aşağı görünür. Burada söhbət minlərlə, on minlərlə müqavilədən gedir. Təbii ki, bu proses ancaq konkret yoxlama zamanı ortaya çıxır. Statın sonu. Sonda isə idarə heyətinin sədri vəziyyətlə əlaqədar hökumətə müraciət etdiklərini də vurğulayıb. Yeni tədris ili yaxınlaşdıqca məktəblərin açılması məsələsi ilə bağlı müzakirələr artır. Xüsusilə 5 avqustdan sonra karantin tədbirlərinin yumşaldılacağı ilə bağlı söyləntilər bu barədə gözləntiləri daha da artırır. Ekspertlərin bildirdiyinə görə pandemiya dövründə bəzi sahələrlə yanaşı, məktəblərin açılması da risklidir. Bu baxımdan məktəblərin ənənəvi qaydada dərslərə başlaması üçün ölkənin epidemioloji durumu daha önəmlidir. Ölkənin baş infeksionisti Cəlal Sayev qarşıdakı bir ay müddətində yoluxma sayı
ayındakı rəqəmlər və epidemioloji situasiyanın təhlil ediləcəyini, daha sonra buna müvafiq olaraq təhsil müəssisələrində tədrisin bərpası ilə bağlı qərar veriləcəyini bildirib. Məktəblərin açılması məsələsinin avqustun 2-ci yarısında müəyyənləşəcəyi gözlənilir. Digər tərəfdən bəzi orta məktəblərdə yeni tədris ilinin ilk yarım ilində dərslərin onlayn qaydada keçirilməsi ilə bağlı hazırlıqlara başlandığına dair xəbərlər var. Sosial şəbəkələrdə bununla bağlı məlumatlar yayılıb. Belə ki, bəzi məktəblərdə müəllimlər kompüteri, planşeti olan şagirdlərlə bağlı siyahı hazırlayır. Bu durum isə yeni tədris ilində dərslərin onlayn qaydada davam edəcəyini düşünməyə əsas verir. Məsələ ilə bağlı Təhsil Nazirliyinin mətbuat katibi Cəsarət Valihov isə məktəblərin açılması ilə bağlı hələ ki konkret qərarın olmadığını vurğulayıb. Azərbaycan Hava Yolları Türkiyənin Antalya və digər istirahət zonalarına uçuşları bərpa edə bilər. Turizm Agentlikləri Assosiasiyasının sədri Rüfət Hacıyev bildirib ki, çoxsaylı müraciətləri nəzərə alaraq belə bir təklif hazırlanıb və Azala təqdim edilib. Yaxın günlərdə həmin təklifin qəbul ediləcəyi gözlənilir. Həmçinin avqustun 1-dən turizm agentlikləri də aviabilet satışı həyata keçirə biləcəklər. İndiki vəziyyətdə turizm şirkətləri hazırladıqları tur paketlərə aviabiletləri daxil edə bilmirdilər və bu da bir sıra çətinliklər yaradırdı. Bu problemin həll edilməsi ilə bağlı Dövlət Turizm Agentliyi, Turizm Assosiasiyası, Azal və Türk Hava Yolları razılaşma əldə edib. Turizm üzrə mütəxəssislər isə bildirirlər ki, Türkiyənin istirahət zonalarına uçuşların bərpa edilməsi və bilet probleminin həlli Azərbaycandan bu ölkəyə gedən turistlərin sayını bir neçə dəfə artıracaq. Artıq tərkibində bilet olan tur paketlər də hazırlanıb. Qeyd edək ki, hazırda Azal aviareyslərin bərpası üçün Rusiya daxil olmaqla bir sıra dövlətlərlə danışıqları davam etdirir. Yaxın vaxtlarda bəzi ölkələrə də uçuşların bərpası gözlənilir. Azərbaycanda təcili tibbi yardım stansiyası yararsız vəziyyətdədir. Belə ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Videoda stansiya əməkdaşlarının qarşısına yığışdığı binanın isə istifadəyə yararsız vəziyyətdə olduğu aydın görünür. Gəlin görünür, təcili yardım görəyim, o da olur. Bakın, kol geçimlərdir, bax. Geçimlərdən yollarsın, qardaş. Biz burada yaşaya bilmirik, biz təcili yardım ağır vəziyyətdə işləyirik biz. Biz nəyə görə bu vəziyyətdə yaralanma ağırını yaratdırır? Fabriya sistemini gətirib, fabriya yerinə təzir yazdı. Biz gedirik ağır vəzifə, infektor təzir. Bəcə öz eynərə gəl, bax. Buraya gəl. Döşəkləri bürtə bax. Gəl buraya. Bu nə vəziyyətdir? Təzir yardım belə döşəkdə yatır. Bu nə vəziyyətdir? Bax, bu nə gün saatdir? Təbibin mətbuat xidmətinin rəhbəri Rəvanə Əliyeva bildirib ki, mart ayının 3-də Qazax rayon mərkəzi xəstəxanasının 145 çarpaylıq yeni binasının açılışı olub. Stat. Xəstəxananın təcili yardım şöbəsi də var. Sadəcə hazırda xəstəxana pandemiya xəstəxanası kimi fəaliyyət göstərdiyi üçün bəzi şöbələr əvvəlki binalarına qaytarılıb. Statın sonu. Rəvanə Əliyeva sonda çəkiliş olan binada Qazax rayon icra hakimiyyətinin təşəbbüsü ilə təmir işlərinin aparıldığını vurğuladı. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.